Göygöldəri miqyaslı fövqəladə hadisələrinin nəticələrinin aradan qaldırılması zamanı mülki müdafiə orqan və qüvvələrinin idarə edilməsinin təşkili mövzusunda kompleks mülki müdafiə təlimi keçirilib. Mülki müdafiə tədbirləri planına müvafiq olaraq təlimə rayon icra hakimiyyətinin mərkəz aparatı, rayonun fövqəladə hallar komissiyası, mülki müdafiə xidmətləri, ərazi və obyekt mülki müdafiə qüvvə və vasitələri, təsərrüfat obyektləri, eləcə də fövqəladə hallar nazirliyinin dövlət yanğına mühafizə xidmətinin və Gəncə regional mərkəzinin şəxsi heyəti və texnikası cəlb olunub. Kompleks təlimdən əvvəl rayon fövqəladə hallar komissiyasının, mülki müdafiə xidmətlərinin, eləcə də fövqəladə hallar nazirliyinin mülki müdafiə qoşunlarının, dövlət yanğından mühafizə xidmətinin şəxsi heyəti və texnikası ilə tanışlıq olub. Daha sonra fövqəladə hal baş verən ərazidə xəsarət alan şəxslərə ilkin tibbi yardım göstərilməsi üçün yaradılan səyyar tibbi məntəqələr, eləcə də ailələrin həyat təminatının bərpası məqsədi ilə çadır şəhərciyinə baxış keçirilib. Təlim zamanı mülki müdafiə qüvvələrinin idarə olunması, vaxtında və düzgün qərarların qəbulu, həmçinin xilas etmə işlərinin təşkili üzrə qərargah üzvlərinin toplantısı təşkil olunub. Təlim zamanı rayonun mülki müdafiə qüvvələri şərti olaraq fövqəladə hal baş verən ərazidə ümumi və xüsusi kəşfiyyatın aparılması, ərazinin mühafizəsi, əraziyə giriş-çıxışın məhdudlaşdırılması, yanğınların söndürülməsi, radioaktiv mənbənin axtarışı, partlayış baş verən obyektdə axtarış xilas etmə işlərinin həyata keçirilməsi tədbirləri yerinə yetirilib. Eləcə də zərər çəkənlərə tibbi yardımın göstərilməsi, kommunal enerji sistemlərində qəzaların nəticələrinin aradan qaldırılması, epidemiya və epizotiyaya qarşı mühafizə işlərinin həyata keçirilməsi, insanların təhlükəsiz ərazilərə köçürülməsi və onların həyat təminatının bərpası məqsədi ilə çadır şəhərciyində yerləşdirilməsi aparılıb. Əsas diqqət komandir rəis heyətinin idarə etmə bacarıqlarının və mülki müdafiə dəstələrinin şəxsi heyətinin peşəkarlıq səviyyəsinin artırılması, Fövqəladə Hallar Nazirliyinin qüvvələri ilə hərbiləşdirilməmiş mülki müdafiə dəstələri arasında qarşılıqlı fəaliyyətin əlaqələndirilməsi, əməliyyat qərargahının işinin təşkili, xilas etmə və digər təxirə salınmaz işlərin aparılması zamanı təhlükəsizlik qaydalarına ciddi riayət olunmasına yönəldilib. Mülki müdafiə təliminin keçirilməsində əsas məqsədimiz rayonun ərazi mülki müdafiə qüvvələrinin, mülki müdafiə xidmətlərinin hazırlıq vəziyyəti, mülki müdafiə hazırlığının vəziyyətinin yoxlanılması, hər bir mülki müdafiə qüvvəsinin və avadanlığının hadisə yerinə cəlb olunması, hadisə yerində fəaliyyəti, qarşılıqlı tibbi yardım, özünə tibbi yardım, ərazidə xilas etmə işlərinin aparılması və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları ilə qarşılıqlı işbirliyinin yaradılması, ümumiyyətlə rayonda ərazi xilas etmə qüvvələrinin və mülki müdafiə xidmətlərinin mülki müdafiə hazırlığı vəziyyətinin yoxlanılması olmuşdur. Kompleks təlimə rayonun hərbiləşdirilməmiş mülki müdafiə dəstələrinin 254 nəfər şəxsi heyəti, 56 ədəd texnikası, həmçinin Fövqəladə Hallar Nazirliyinin, Gəncə Regional Mərkəzinin və Xüsusi Riskli Xilas Etmə Xidmətinin texnikası cəlb edilib. Təlimin gedişində rayonun mülki müdafiə dəstələri və xidmətlərinin qarşılıqlı fəaliyyəti təşkil edilib və qarşıya qoyulmuş məqsədə nail olunub. Fidan Muradlı, Natiq Hüseyn, Kəmran Layıczadə, Göygöl.